44 günlük 2-ci Qarabağ savaşı əsnasında sürekli olarak Azərbaycan ordusu Şuşanı fasiləsiz bombalayır, raketlerle vurur açıqlamaları ilə çıxış edən Ermənistan rəsmilərinin ağ yalan danışdıqlarını elə özləri etiraf ediblər. Ermənistan Müdafiə Nazirliyinin Hərbi Nəzarət İdarəsinin sabiq rəisi Movsey Sakopyan demişdi ki, müharibə günlərində erməni tərəfi İskəndər operativ taktiki raket kompleksindən istifadə edib. Bilirəm ki, İskəndərdən istifadə olunub, amma harada, hansı istiqamətdəki hədəfə qarşı deyə bilmərəm deyə Ermənistandakı adekvat siyasi hərəkatının lideri Artur Danielyan isə bəyan edib ki, Ermənistanın Müdafiə Nazirliyi İskəndərdən noyabrın 7-sində istifadə edib. Raket həmin gün səhər saat 9-da Şuşaya atılmışdı. Güya Azərbaycanlı hərbiçiləri vurmaq istəyiblər. Amma raket Şuşanı yox, şəhərin yaxınlığında erməni hərbiçilərinin çox olduğu yerə düşüb deyə Danielyan bildirib.